Salam herkese, yeni videomuza xoş gəlmişsiniz və bugündən siz Cars by Kia kanalındasınız. Bugün sizə əfsanəvi bir maşın incələməsi çəkəcəyik. Qarşılayın, Supra MK3. Making me want it. When they gonna give it up to me? 1988-ci ilin bu Supra MK3-ünü bu günlərim sizin üçün gətirmişik şəhərimizdə, Bakı küçələrində. Həm gəzirik, həm videosunu çəkirik. Millətimizdə də görsərik ki, yəni Bakıda da belə bir maşınlar mövcuddur. Bu Supra hardasa rahat bir 10 il, 15 il Bakıda yatıb. Ondan sonra bir dostumuz var, Kostya. Buradan salam olsun sənə Kostya. Privet. Kostya, görsət Kostya'ndakı. Kostya sağ olsun, maşını alıb, qəşəng də yenidən, sıfırdan restavrasiya eləyib hər şeyini. Bir dənə də qəşəng Ferrari Rosa Corsa rəngində kraska var maşınımızda, kraskalayıblar maşınımızı. İdeal vəziyyətə gətirib maşını. Ondan sonra da zəng vurdu ki, Kera, gəl incələməsini eləyək. Səs-küy ola bilər, maşınlar keçir, dığırlı yoldur. İndi çəkəcəyik maşınımıza. Maşınımızda elə bir şey yoxdur ki, maşın yəni hamısı nə detal görürük burada. Yəni adi elə bir şeylər deyəcəm ki, yəni mən özüm hardasa 20-30 dəqiqə qabaq öyrənmişəm. Maşınımızda elə bir detal yoxdur ki, hansı ki padarginal olsun ya da başqa, ya da ki başqa maşınınki olsun, uyğundur, şeyləmişik, gətirmişik, qoymuşuq üstünə. Maşınımızın hər şeyi zavod. Maşını yəni adi bir dənə birazdan daha ətraflı göstərəcəm. İndi deyirəm ki, maşındakı adi o sistem, hansı ki o maqnitofon. Maqnitofon Yapon dilindədir. Azərbaycan dilində deyil. Ya da ki Rus dili. Heç bir dildə keçid yoxdur. Yapon dilindədir. Hər şey Yaponski. Gəl bura. Elə qabağına keç sənə bir şey göstərəcəm. Maraqlı. Miata'dakı kimi bir şey göstərəcəm. Bir dəqiqə. А что с ним? Это же не закрывается, Костя. Fırladırsan, ha? Nəsə onu birazdan bizə Kostya daha ətraflı görsədər, neydi onun adı? İndi özüm eləyə bilmədim. O neydi onun adı? Elə orasını da qoyacam mən, kəsməyəcəm. Qoy maraqlı kadr idi. Hamı da maşınımıza baxır, sağ olsun. O qədər qəşəng yığmışıq ki maşını. İndi sizə yəqin ki söz vermişdim də, biz Retro Cars'lara demişdim ki, biz bu maşını incələyəcəyik. Gəl bura. Yaxınlaşaq yanına. Yan tərəfdən elə ilk öncədən disklərimiz, Max disklərimiz var burada, hansı ki orijinal sifarişlə gətiriblər. Özü şəhərimizdə iminli Supra MK3 modeli var. Az saydadır, səhv eləmirəmsə 4-5 ədəddir, amma var. Hal-hazırda bir neçəsi, o 5 ədəd də azdır əslində. Onların bir neçəsi Azərbaycanda, şəhərimizdə, baş şəhərində sürülür. Gəl bura. Maşınımız həm kabriodur, üstünü çıxardırıq. Üstünü birazdan göstərəcəm sizə. Retro Cars festivalında da göstərmişdim. Üstünü çıxartdıq, atdıq bagaja, saxladıq orada. Üstünü çıxartmışıq ki, qəşəng də şəhərdə fırlandıq, elədik. Qəşəng hava. Səsim yəqin ki gəlir də, baxım gəlir. Maşınımızda rulundan tutmuş, salon, hər şey zavod, ideal. Gəl bura. 234 da aşağıda karşısa. Сколько сказал? 3 litr turbo mühərrikimiz yatır kapotumuzun altında. Onu da birazdan mən sizin üçün göstərəcəm. Burada bir dənə Toyota Supra yazımız var. Göstərdiyim hər şey, bayaqla bunu da öyrənmişəm. MIT ABS, yəni xarici Amerikaya zada gedəndə demək ki, yəni ABS-i var. ABS-i var. Kostya da özü üçün maşınını çəkir, videomuzda iştirak edir. Səccad, mən Kostya çəkirik bu maşını, 3 nəfər. Elə keçmişkən gözlüyün açarı götürmək lazımdır ki, bagajımızı açaq. Açıq? Здесь? Bagaj buradan başlayır. Отсюда.
Ha, buradan. Ay, mən buradan tutmuşam bayaqdan. Bayaqdan sizə dediyim kimi suyun kapotu Kostadan öyrəndim. Kosta deyir ki, yəni çox da belə ağırlığı yoxdur, yüngül bir şeydir. Kostaya o vaxtların mən festivalda da dedim, indi də təkrarlayıram ki, Kostaya yəni bagaj zat fikirləşmir. Bagajda çünki yer yoxdur. Maksimum bir dənə sumka qoyma olur da bagajda. Yəni bagajın həcmi 100 litr olar olmaz, 100 litr də bəlkə yoxdur. Bagajı atırsan belə qəşəng yay vaxtı. Gətirirsən buraya manqalı qoyursan, qəşəng. Kosta, bura bir dənə manqal qoyuruq. Qəşəng özümüz üstündə barbekü festival elli şəhərdə axşamlar zarafat eləmə, elə bir şey eləmərəm mən. Çünki maşına yəni hörmət eləmək lazımdır. O çox ağırdı. Bağlandı. Bağlanandan sonra bura bir dənə antenası var. Mən bayaqdan deyirəm, o bəzi maşınlarda antena olur, yekəm antena. Onu da bundan qoymaq lazımdır. Gəlin bura. Baxın, bunun bayaqlarını mən bir neçə dəqiqə bundan qabaq Kostadan öyrənmişəm. Bu qıraqdakı kant da, kant nazivaysa. Molding. Hə. Bax bunları Kosta. Biri xarab idi. Xaricdən yox, Yaponiyadan. Yaponiyadan zakaz verib 4 gün ərzində çatdırıblar Azərbaycana ki, Kosta qoysun maşına ki, maşının vidi daha da yəni tam olsun. Yəni bəziləri elə bilir ki, maşınımız tam hazırdır, tam hazır deyil. Bəzi işlərimiz də var maşında, yüngül işlər qalıb. Yəni bu maşında bir dənə padarginal deməyim, yəni zavod olmayan bir şey, yəni görmək mümküniyyətsizdir. Maşınımız 95 ilə işləyir. 92 tökəndə səfir maşın, bir sözlə. 95 ilə, ancaq 95-i tök, sür. Nəydi o? Koç sözü Supra deyəcəkdim. Koç sözü yəni maşına gözü kimi baxır. Mənim maskilərim kimi. Dabro pajalvit eləyim sənin bir dənə içəriyə. İçəriyə keçid elədin. İçəridə mənim sunkam var. Gözlüyün sunkanı lap keçirdim arxa sidenyalara. Belə deyim, 2 nəfər rahat otura bilir. Biz bayaqdan Ağşəhərdə qəşəng otururuq. Maşallah, Ağşəhərdən 10 dəqiqə fırlandıq. 100 nəfərdən 80-ı maşınımıza baxıb. Yəni o qədər yəni siz niyə? Maşının birinci rəngi adamı cəlb edir. İkincidəki maşının yəni vidi. Maşınımızda gördüyümüz sidenyamız, oturacaqlarımız. Gəl mən oturum. Oyda maşın çox istidir. Çox istidir. Maşınımızın sidenyaları sidenyasından tutmuş, nə deyim, burada live sound var, səs sistemi, hər şey orijinal. Orijinal zavod. Yəni adı yəni bunu tikdirməyib təzədən ki, yəni zavod qalsın. Sabah bir gün satanda yəni deyə bilərsən ki, maşın zavoddur. Başqa bir dəyişiklik maşınımızda olmayıb. Maşını istəyirəm ki, kapotunu açım, sizə göstərdim orada o 3 litri. Maşın mən festivalda elə bildim maşını birinci səfərdir görürdüm orada. Canlı Kosta sağ olsun şərait yaratdı. Orada xodlayanda maşını mən elə bildim ki, səsi var, amma səsi yox idi. Səsi yoxdur, amma gözəlliyi nə edirsən deyir. Kapot açma məqamı ən çətin məqamlardan biridir. Tapmışam, yox tapdım. Burada necə açılır ay Kosta, yaxşı. Onu gizlədirlər də, mən onu tapamıram da. Motorumuzun altı Twin Cam 24 valve turbo mühərrik. Supra mühərrikidir, görürsünüz. Maşallah 88-ci ildir. Probek skoka 237 mindir. 88-ci ilə görə 237 min, yəni heç nə deməkdir. Motordakı ideal vəziyyətdədir. Motor təzədən yığıblar, ona söz yox. Motor təzədən yəni düzəlir. Hamısı Orijinal zavod. Təzə silikon olan. Hamısı deyirəm də, orijinal təzədən hamısını qoyublar. Maşının da altı çox istidir. Onsuz da hava da istidir, maşının da altı istidir. Ya bura bir də elə bunları görsəz. Bayaqlarım sizə görsərdim. Bu faralarımız çıxıb girir. Qəşəng ideal vəziyyətdə faralarımız dayanıb. Kapot da ağır da. Kapot ağır da. Kapotumuzu bağladıq. Şəhərdə görəndə zəhmət olmasa Carspotter-lar çəksiz Kosta mənə icazə verib. Mənim səhifəmi altda tag eləyərsiniz. Mənim səhifəm orada olsun da nə olar ki. Keçirəm salonuna. Salonuna bayaq o tərəfdən göstərmişəm.
Gözləyin, Səccad müəllimi mən unutmayacağam. Səccad müəllimin qapısını açım. Buyurun Səccad müəllim. Qapının bir dənə uzunluğuna bax. Demək olar ki, biraz da yəni uzatsın. Bir dənə adi bildiyimiz maşın, 2 qapılı, 4 qapılı maşının uzunluğundadır bir qapısı. Elə buradan da başlayaq. Bu yəqin ki, güzgülər üçündür, düzdür? Podyomnik? Qapıları bağlamaq. Aa, blokirovka. Maşının güzgüsü buradan qalxır, yenir. Hə, şüşələr. Qapını açmaq üçün krючоkumuz. Və görürsüz, yəni apşıfkanı, yəni buranı dəyişməmişik ki, orijinal qalsın. Estetika, texnologiya, o tepa. Burada bu materialı prosto nə gedir? Что за material? O maşın bagajlarında, adi maşının bagajlarında xalça tapdım. Sədat müəllim keç bura, mən də keçirəm ora. Səccad müəllim gəldi, oturdu, özünə rahatçılıq tapdı, nəysə. Heç nə olmaz, onu olar. O mənim əziyyətimi çəkir, çox istidir maşın. Maşın 244 at gücüdür, bayaq göstərdim sizə motorunu da. Atkimizi yerləşdirək, bura hava çox istidir, dəhşət istidir. 5-6 pilləli mexanika korobkamız var. Rusnoyumuz hər maşında olan kimi, yəni yerində yerləşib. Primo efir, Cars Bikera səhifəsi sizi salamlayır. Girin incələməsinə baxın, orada da Primo efirdədir. Koşsa sağ olsun. Maşınımızın rulu. Rul istədiyim ki, ələ çox oturumludur. Siqnalı da yəni, nə var? Yəni, düt yerində. Aralar gözü bağlaya biləcəm. Biraz çətin bağlandı mənə görə, mən bunu eləyə bilmədim. Yox, eləyə bilmədim. Hə, bağladım, yox, eləyə bildim. Keç bura indi. Burada bir dənə maşın, əlimi qoya bilmirəm də, çox istidir. Mənim üzümü tut, heç buranı göstərtməsən də olar. Onsa maşın biraz içi balacadır. Podlakotnikimiz var burada. Dalıca sizə bayaqlarım danışdığım o audio sistem. Bu audio sistem Yapon... İçin görsərsən. Hə, sağ olun baxmasın. Hə. Yaponiyadan alınıb, zavoddur da, yəni Supra'nın özünkidir. Hansı ki, hər şey yəni Yapon dilində yazılıb burada. Heç biz özümüz başa düşmürük. Bir dənə Bluetooth-u qoşmağı öyrənmişik, onda gücünə. Dalıca keçək panelimizə. Sürətlər paneli. Sürətlər paneli deyəndə ki, adi bildiyimiz, belə deyim də, retro car, Sovet maşınlarında olduğu kimi yəni bir paneldir. Maksimum 280 göstərir burada. Benzin bayaq dedim 95, yəni 95-dən o yana olmaz. 98 olaraq, конечно. Amma sizə deyim ki, maşın belə deyək də, retro car skeyir də, yəni zavod nə deyir? Köhnə maşındır, retro car skeyir. Maşın sidenyaları çox rahatdır. Yəni mənim fikrimcə çox rahatdır. Səccad özü də təsdiqləyir maşınla. Arxanı indi birazdan göstərəcəm, elə keçmişkən. Maşında 2 nəfər rahat gedir. Hə, yəni biz bayaqdan deyirəm, gəzirik, eləyirik, şəhəri fırlandıq. Maşında 3-cü nəfər biraz məncə arxada oturan üçün çox narahat olur. Çünki baxmayın da indi kupə maşınlar, 2 qapılı maşın şeydir. Burada da ki Live Sound'un səs sistemidir. Elə orada görsərdə yanda ayağımız adını çəkirsən, orada var da. Live Sound deyil, Live Sound. Burada bir dənə mini bardaçokumuz var. Kosya bağlayıb, yəqin ki, şəxsi veşlər var orada. Bir dənə də belə deyim, bu da xüsusi bağlanır, bilmirəm. Qəpik qabımız var burada, yəni balaca qəpik qabıdır. Dalıca burada bir dənə stakan qoymaq üçün balaca, mini də hər şey. Burada güzgülərimizi idarə eləmək üçün sağ, sol. Maşınımızın sizə lock eləyim. Yox. Nəysə, bunu çıxardıb birazdan göstərəcəm. Maşınımızın açarı ev açarına oxşuyur belə. Maşında 88-ci ildir. Səccad, səncə nə var? Kondisioner. Maşın kondisioneri var. Mənim üçün bu təəccüblü bir şeydir də yəni. Amma bu maşına yay vaxtı kondisioneri lazım olmur. Üstünü açdın qardaş. Keyf elə. Yəni çox rahat, ideal vəziyyətdə. Yenə də deyirəm, maşının salonu çox səliqəli saxlayıblar. Yəni ilinə görə bu vəziyyətdə qalmağı, bu stildə çox səliqəlidir vallahi. Yəni mənim fikrimcə ideal vəziyyətdə saxlayıblar.
Maşınımızda başqa indi keçirəm arxaya. Sən elə orada otur. Mən gözlə bir dənə maşınlar keçsin. Bu boyda səs video çəkirik də. Görəsən səsimiz normal düşür. Qapısını açdıq. Mən düşüm. Maşından düşmək biraz narahatdır da, çünki baxma. Bu belə elədin. Dalıca da elə belə. Belə elədin, keçdin arxaya da mən tam şey eləməyəcəm də, koşsan da yormaq istəmirəm. Ay, nəyin üstü bu? Ayda. Burada bulaşıq salfetka var idi. Bu bağlanandan sonra yəni burada oturma Səcad. Birazdan gedəndə bilmirəm necə olacaq qardaş. Əziyyətimiz çəkirsən, saxra kimi çəkdin. Arxasında bayaqlan o bir telefonumuzda nasazlıq yarandı, üzrü sayın. Keçəndə burada indi qabağını deməyini, arxa biraz çox narahatdır da. Burada da nəsə var, bu bilmirəm nəyində. O bayaqdan ayağıma girir. Mən də hiss eləmirəm, amma məni görsün. Arxa məsələsi onu deyirəm ha, yəni üstünü çıxartdıq, elədik. Rahat, yəni sərin, amma arxa üçün o heç keçərli deyil. Yəni arxada 2-3 dəqiqədə oturam, yəni üzr istəyirəm, tər basır adamı. Keçək çölə, biraz da maşın çöldən görsədim eləyim. Sonra inşallah maşında çox izləyə biləcəyim bir şey yoxdur deyə. Videonu orada da yekunlaşdırır, biraz şəhərdə fırlanmağa görə necədir. Səccad da otursun, baxsın, görsün maşın. Çöldə belə də gedə bilərsən, polnu yəni rahat. Hə. Шаг. Костя, я это хотел узнать. Это что? Я сам не знаю даже. Yəni arxada biz Kostya özü də bilmir. Kondisioner var, amma arxa üçün keçərli deyil o kondisioner. Arxada adama çox isti olur. Arxada oturan nə edəcək bəs? Gəl bura. Burada bir dənə yekə, o Cybertruck var, Tesla. Tesla'dakı kimi nə boyda bir dənə şüşəsilərimiz var. Boyumu keçir. Qoya bura. Maşının arxası. Arxada belə eləmək istəyirəm. Səbirli ol. Görsətməyə göründüyünü eləyəcəm. Şəhərdə hoqqa verirəm bu Supra'ya. Arxasına keçdim. Arxasından da, yəni arxa deyəndə maşının arxasında stoplarımız hamısı yenə zavod stoplardır. Bayaqlam görsətdim, qabaqda da zavod, burada da mən ucu keçəməyəsən, çünki mən varam burada. Hər şey beləliklə, yəni ideal vəziyyətdədir maşında. Maşın, yəni bir sözdən sağ olsun ki, Kostya qəşəng restavrasiya eləyib, gətirib şəhərimizə. Şəhərimizdə də nümayiş eləyib, sağ olsun, çəkilişə də icazə verdi. Hər şey üçün çox sağ ol Kostya. Beləliklə də burada videomuzu sonlandırmaq istərdim. Siz Cars by Kiara kanalındaydınız. Videonu like eləyib, bəyənməyi və hansı maşınların incələməsini və yaxud hansı tərz video istəyirsinizsə, kommentlərdə, şərh bölməsində zəhmət olmasa bildirərdiniz. Biz də əlimizdən gəldiyi qədər bu istidə əziyyət çəkirik. Yəni zəhmət olmasa əziyyətimizi dəyərləndirərdiniz. Görək nə olur. Sağ olun, salamat qalın.